Firuze'nin babasından gelen mektup. Babam da hana, biz kimik ki? Göre devlet başçısı. Yazdığı kararı açı, bu icranın işçisi. Gör senin de mektubu. Burası bir mahzı var dedi. Praşay praşay, bak bu. Şirvan şəhər sakini Bəşirov Kazım ailəsinin 800-lü ilə birlikdə ağır mənzil şəraitində yaşadıqlarını deyir. Şikayətçi bununla bağlı dəfələrlə yerli hakimiyyət orqanlarına müraciət etsə də ona lazımlı yardımın edilmədiyini bildirir. Sonuncu dəfə prezident aparatına şikayət ünvanlayan şəhər sakini probleminə yenə də məhəl qoyulmadığını qeyd edir. Cənab İlham Əliyev, bu xalq millet ne için senin üstüne kalkır, ne ağırır ben bilmiyorum. Ben yine senin tarafında zannediyorum. Çünkü bizim gibi eller bak dil gibi yığırıp. Kızım çek hayat bakalım. Bu benim evim eşiğim. Gel bari. Bak baba ben ne hesse bak. Bugün ki yavuşlarım al hazırda. Bugün ki bir rızığım demirlerim bu. Ay cenab-ı Hüseyin. Ay senin o şeyler gülme ağzıyla. Geldiler. Şirak mellimden de bakarsın. Kızım çek. Bu benim evimin eşimin günü ve rüzgarı. Bak o evleri görürsen hangisi vezifeli şartta çıkartır bana. Gel. Cenab-ı Hüseyin. Eğer yalan diyelimse atamın koruna nehlet indi geldim. Bu değil mi benim yaşayışım? Gel benim evimin gününe bak. Bak mektebli kızımdı. Mektebli kızım. Bak gel beri. Benim yaşayışım, günüm, rüzgarım. Defalarla İlgar Mellim'e. Prezident aparatına mektup gönderdim. Fevkalade hallarına da mektup gönderdim. Hiçbir şey. 300 manat bana pul verdi ki. Gel. Sonra diyorsunuz ki Ermenistan böyle gitti. Ermenistan böyle geldi. Gel kızım. Ben hakikati deyirəm. Bu benim yorgan döşəyim. Cənab prezident. Bu benim əlilliyim. Diqqətlə baxın. Bu benim şəxsiyyət vəsiqəm. Benim yediğim çörəyim baba bu da xanı. And olsun Allahımından başqa. Gör benim xaladindir kimdən. Bomboş. Deyirsən məmur belə duvar istikdi. Gəl. Budur benim ailə vəziyyətim. Bu da benim hala belgesim ha İlham Əliyev. Konuşlar yığılıp verip her bir kaşığı. Bundan biz bilmiyorum balalarım şeker bulan niye verir bize? O boyda meharet mellim. 31 dekabrda, 31 dekabrda getirdi. Cemaata payladı. Biz gittik icra hakimiyeti ki Heydar Əliyevin kabağında beyni çıkıp yandırası. Ha, xahiş edelim canım. İlham Əliyev'den. Şerif Məllimdən, Müseyin demirsiniz ki bu məmurlarda, sizlərdə də heç olmadı bir belə hürmətsiz olsun ki. Abbasov İlhama tapşırıq verginən ki, ay Abbasov İlham, biriniz de sənə üstünü belə dangıra-dangıradır ki. Ay kişi bu milləti sev. Sən gözəl bilirsən, cənab prezident, bir xalqı da sən özün qalxırsan. Sənin o rektor deyilən o Bəhadər Məllim prezident aparatında oturan, dəfələrlə zənginəm sən məqbuli. Bizim en mündar, en geride kalmış Şirvan şəhərində bəlkə milliyyətlərlə adama icra hakimiyyəti çoban qoyunu çay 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 elə də bizi qoyuyorlar. Mən artıq zərində yenə xahiş eləmirəm İlham. Bir elin oğlu kimi, bir vətəndaş kimi Facebook-ları orada yazıb paylaşıram. Əgər həqiqətən sən dövlət işçilərin belə edirsənsə xahiş edirəm, İminnova sən, İlqar müəllimə məlumat verirken ki, Bəşirov Kazıma 300 manat pul vermişsən. Bu da prezident aparatından gələn məktub. Babam da hana, biz kimik ki? Göre dövlət başçısı. Yazdığı qərarı açı, bu icranın işçisi. Gör, sənin də məktubu. Burası bir mahnısı var idi. Praşay, praşay, bax bu. Ben şəxsən onu bildirirəm, Cənab-ı İlham Əliyev. Mən yazdıqam, mən də bala dünyanı. Ben bu evim eşiğim. Baba, gəl bax, bu evim eşiğim. Bak, gəl, bax.
Bax, yatdığım yorğan döşək, baxın. 130 manat da yoldaşım da məktəbdə işləyir. 260 manat da 8 baş ailə ilə budur balaca evdə. Bu mənim yoldaşımın kravatı. Qızım burada yatır, orada yatır, orada yatır.